Bir çox Telegram kanallarında Rusiya sülh məramlarının hərbi texnikalarının Laçın dənizi vasitəsilə Xankəndini tərk etməsi barədə görüntülər yayılıb. Kaliber xəbər verir ki, ilkin ehtimallara görə Rus sülh məramlı qüvvələri Ukraynaya göndəriləcək. Digər versiyaya görə Rusiya sülh məramlarının bir hissəsi Gümrüdəki 102-ci hərbi bazaya yerləşdiriləcək. Bu hərbi bazadakı hərbiçilər isə öz növbəsində Rusiya ordusuna kömək etmək məqsədi ilə Ukraynaya göndəriləcək. Bəzi siyasətçilər bildiriblər ki, Rusiya sülh məramları artıq Qarabağı tərk etmək məcburiyyətindədir. Çünki Azərbaycan və Ermənistan müəyyən razılıqlar üçün artıq danışıqlar aparırlar. Hələ ki məlumat rəsmi təsdiqini tapmayıb.